Hər vaxtınız xeyir olsun YouTube kanalı izləyicilərim. Bu gün mən sizə Abşeron rayonu Məhəmmədli qəsəbəsində Zabrat Kruqundan Üzü Məhəmmədiyə gedən yolun üzərində yola yaxın 2 sot yarım torpaq sahəsində 5 otaqlı 2 mərtəbəli həyət evimizi sizə təqdim edirəm. Evin sənəti evin də torpağında kupçasıdır, ipotekaya yararlıdır, təmirlidir. Qiymət 130 mindir. Real alıcıya indirim olunacaq səhifəmdən gələn alıcıya. Tikinti zamanı keyfiyyətli materiallardan istifadə olunub. Qoşa daşdan tikilib. Evin döşəməsi istipoldu, 5 otaqdan ibarətdir. Birinci mərtəbəsi və ikinci mərtəbəsi istipoldu, monolitdir, polu laminatdır. Qonaq otağına keçirik, belə sanitar qovşağı evin içərisində yerləşir. Solda bir yataq otağıdır və evin mətbəxidir. Keçək evin ikinci mərtəbəsinə. İkinci mərtəbəsində 2 sanitar qovşağı var. Evin rahatlıqla 2 ailə yaşaya bilər. Təmirlidir. Sağda ikinci yataq otağı, evin üçüncü yataq otağı və sonuncu yataq otağı da elə bilərsiniz, qonaq otağı da elə bilərsiniz. Təcili satılır. Qiymət, geyim dolabı 130 min. Sənəd kupça ipotekaya da yararlıdır.